Yaddaş pozulmaları, dikkat yayınıklığı, risk faktörleri arasında yaş, genetik meyillilik, yüksek tezik ve holesterin. Artık çeki olabilir mi? Bu her yaşta mümkündü mü? Müalice necə aparılır və müsbət nəticə nə vaxt əldə olunur? Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzindən yaddaş pozulmaları və diqqət yayınıqlığının inteqrativ təbabət üsulları ilə aradan qaldırılması mövzusunda danışmaq üçün nevroloq Aygün Məmmədova dəvət olunub. Ətraflı, sağlam, səhətdə. Verilişimizdə yeni qoşulan tamaşaçılarımızı salamlayırıq və qonağımızı təqdim edirəm. Qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, nevroloq Aygün Məmmədovadır. Xoş gəlibsiz, doktor. Çox sağ olun. Və əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050, 055 və 070-də də yığa bilərsiniz. İndi isə keçək qonağımızın təqdimatına. Aygün Məmmədova Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. İxtisası nevroloq osteopatdır. 2012-ci ildə Azərbaycan nevroloqlarının 5-ci konferansının, 2013-cü ildə isə Türk Dili Xalqların Beynəlxalq Nevroloji Kongresinin iştirakçısı olub. Müxtəlif illərdə Almaniyada ixtisas artırma kursları keçib. Eyni zamanda biotənzimləyici terapiya üzrə Almaniya, Kolumbiya, İsveçrə, Rusiya və Ukrayna mütəxəssislərinin seminarlarında iştirak edərək sertifikatlar alıb. Hazırda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində xroniki degenerativ xəstəliklərin müalicəsi inteqrativ təbabət üsullarının köməyi ilə həyata keçirir və Aygün xanımın bu sahədə uğurlu nəticələri var. Həkim eyni zamanda baş və boyun ağrıları, yuxusuzluq, baş gicəllənmələr, sinir ağrıları, iflic, fəqərə yırtıqları, insult, nevrozlar, Parkinson və sair sinir sistemi xəstəliklərinin müalicəsi üzrə də ixtisaslaşıb. 2021-ci ilin dekabr ayında İstanbulda xroniki xəstəliklərdə bütüncül tibbi yanaşma və tədavi alqoritmi seminarında iştirak edib. 2002-ci ildə isə İstanbulda keçirilən 2-ci Beynəlxalq Parkinson Kongresində iştirak edərək öz təcrübəsini dost ölkənin həkimləri ilə bölüşüb. 2022-ci il 8-11 iyun tarixlərində 5-ci Türk Dünyasının Dağınıq Skleroz üzrə Kongresində iştirak edib. Sankt-Peterburq Osteopatiya Akademiyasının məzunu kimi bu xəstəliklərin osteopatiya metodu ilə müalicəsində də uğurlu nəticələr əldə edib. Həftənin ikinci günləri Masallı Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində xəstələri qəbul edir. Doktor, çox önəmli bir mövzudur, yaddaş zəifliyi. İndi elə bir dövrə gəlmiş ki, doktor, hamı yaddaşına şikayətlənir. Əvvəllər öyrənmişdik ki, yaşlı adamlar şikayət etsin. Mən özüm də, misal üçün, səhər yuxudan dururam, xatırlamağa çalışıram ki, dünən misal üçün qələmi hara qoymuşam, dəftərim hardadır. Yəni, hətta bir neçə saat bundan əvvəl etdiyim şey belə artıq xatırlamağa çalışıram. Yəni, həmən yadıma düşmür. Xatırlamağa çalışıram ki, nəyi hara qoymuşam. Niyə bu qədər yaddaşımız zəifləyir, doktor? Bəli, çox gözəl mövzudur və siz də çox düz bildirdiniz ki, əvvəllər bu yaşlı insanlara aid olan bir əlamət idi. Amma indi hətta orta məktəbdə oxuyan şagirdlər arasında da valideyn deyir ki, çalışırıq, oxuturuq, uşaq oxuyur. Amma yadında qalmış. Yarım saatdan sonra deyirik ki, oxuduğunu danış, artıq danışa bilmir. Və bu artıq bir qlobal şəkil alıb. Ola bilsin ki, qəbul olunan qidaların keyfiyyətsiz olmasıdır, ola bilər az hərəkətlilikdir. Çünki uşaqlar qabaqdan öncədən müxtəlif hərəkətli oyunlar oynayardılar uşaq ikən. İndi hamısı, heç evə gəlməzdir. Bəli, indi uşaqlar evdə ünsiyyətdən qaçırlar, yəni bu özü də böyük bir şeydir. İnsan öz hisslərini, öz kədərini, öz sevincini kimlənsə bölüşərdi. İndi qapalılıq çoxdur. Doktor, hətta üzr istəyirəm, həyatın uşaqları çıxarırsan, 5 uşaq çıxır, həvəsindən də yenə telefon otur. Bəli. Bayırda da telefona baxırlar. Bütün xəstəliklər gəncləşdiyi kimi yaddaş zəifliyi, unutqanlıq da artıq bax belə
gəncləşib. Əlbəttə bu unutqanlığı insan əvvəl-əvvəl o qədər hiss eləyə bilmir. Sizin dediyiniz kimi, ah, dünənləri qələmi harasa qoymuşdum, tapa bilmirəm və yaxud da ki, hansısa insanın ad gününü yadına sala bilmir və yaxud da kimlənsə söz danışmışdı, amma onu kimlən danışmışdı o söhbəti, onu xatırlaya bilmir. İlk öncə belə başlar, ondan sonra artıq özünün sənətinə olan gündəlik gördüyü işi və yaxud da xorə pişirərkən 30 il pişirdiyi yeməyin içinə hətta duzu və yaxud da hansısa bir ingrediyenti qatmaq yadından çıxar və tədricən bunu diqqət yayılması ilə əlaqələndirər ki, kimsə mənlə danışdı, başımı qatdı və yaxud da bir zəng gəldi, fikrim yayındı, ondan sonra oldu. Amma tədricən artıq gedəcəyi ünvanı, gedəcəyi binanı xatırlaya bilmir və yaxud da hətta öz evində müəyyən əşyanı hara qoyub axtarır, tapa bilmir və beləliklə də unutqanlıq iki yerə bölünür, birincili və ikincili. Birincisində olur ki, xəstə nəyisə unutduğunu xatırlayır, amma tapa bilmir, onun üçün çox narahat olur. İkincili unutqanlıqda isə unudub, heç onu yadına da sala bilmir ki, belə bir şeyi unudub. Bax, bu var. Və ümumiyyətlə, yaddaş zəifliyi, unutqanlıq iki yerə bölünür. Bir beynin və yaxud da hər hansı bir xəstəliyin nəticəsində yaranan unutqanlıq və bir də psixoloji vəziyyətdən yaranan unutqanlıq. Bütün unutqanlığın sonunda insanlarda artıq depressiya, təşviş pozunluğu yaranır və bunlar sonunda demensiya ilə nəticələndiyi üçün bu insanlarda psixoloji durum artıq gözə çarpanda deyirlər ki, bunun nəsə deyəsən yaddaşı çox zəifləyib, artıq qocalıb yaşlı insanlarda və provokasiya ilə faktorlarda beyin qan dövranının pozulması varsa fikirləşirlər ki, yaşla əlaqədar artıq bu insan qocalıb, ona görə də yaddaşı zəifləyib. Amma gənc insanlarda psixoloji durumla əlaqədar olaraq bu streslə də bağlı ola bilər, hər hansı bir qəfləti bir hadisə ilə, məsələn, avtoqəza nəticəsində də ola bilər və bundan sonra yaranan depressiv vəziyyətlər bu da sonunda güclü yaddaş zəifliyinə gətirə bilir. Doktor, hansı yaddaş zəifliyi sonda Alzheimer xəstəliyi ilə bitə bilər? Yəni, insanları artıq o qorxudur ki, yaddaşım yavaş-yavaş zəifləyir, axırda elə xəstəyə çevrilmərəm ki. Bəli. Hansı yaddaş bir itməsi varsa qorxmağa dəyər? Yəni, mən bayaq dedim ki, iki yerə bölünür psixoloji durumdan asılı olaraq və bir də müxtəlif üzvü xəstəliklərdən, əsas da beynin üzvü xəstəliklərindən. Bura aiddir beyin qan dövranının pozulması, tədricən artan xronik şəkildə beyin qan dövranının pozulması və yaxud da insultlar, kəllə-beyin travmaları, başda əmələ gələn, beyində əmələ gələn şişlər və bunlar tədricən beyin qan dövranını pozur. Ən çox Alzheimerə səbəb olan isə beynin tədricən, yəni disirkulyator ensefalopatiya adlanırdı keçmiş nozologiya ilə, yəni beynin tədricən qan dövranının pozulmasıdır ki, burada da insanlar tədricən baş ağrısı, baş gicəllənməsi, qulaqda başda uğultu, yaddaş zəifliyi ilə yanaşı yuxu pozunluğu, əsəblik, insanlarla söhbət eləməkdən çəkinmək, ətrafa marağın azalması və tədricən yaddaş pozunluğu artır və günlərin birində artıq görürlər ki, bu yaddaş pozunluğu hədsiz dərəcədə gözə çarpır və belə xəstələri MRT eləyən zaman mədəciklərdə genişlənmə və beynin qabıq nahiyəsinin atrofiyası, böyük bir sahədə atrofiyası başlayır və bu atrofiyada tədricən, yəni quruması deyirlər, beynin quruması. Bu tədricən digər beynin yarım kürələrinə də gedərək həmin demək demensiya ən çox Alzheimer xəstəliyində yaranır 60-70% hallarda. Kəllə-beyin travmalarının nəticəsində yaranan unutqanlıq hardasa 10-20% təşkil edir. Bu da travmanın beynin çox hissəsinin və yaxud da az hissəsinin zədələnməsindən asılı olaraq ən çox da alın payı, gicgah təpə payında əgər beyində zərbə olubsa və yaxud da orada gematoma varsa, hər hansı bir səbəbdən orada dəyişiklik yaranıbsa, bax 20-30% yaddaş zəifliyi bu cəhətdən yarana bilir və çox hallarda insan adi travma da ala bilir, beyində gematoma ola bilir və insan 3 ay, 5 ay özünü yaxşı hiss eləyə bilir və günün birində həmin o demək hematomanın hər hansı bir nahiyəni sıxması nəticəsində də yaddaş zəifliyi
gözə çarpır və belə xəstələr çox əməliyyatla o gematomanın çıxarılması üçün deməli o əməliyyat olunurlar və burada bizim alın gicgah payının çox, bir də təpə payının çox böyük əhəmiyyəti var. Bütün deməli yaddaş zəifliklərində. Çünki bizim alın payı bizim uzun müddətli yaddaşımızın deməli hissəsidir. Onu cavab deyikdir. Bizdə həm uzun müddətli yaddaş var, həm qısa müddətli. Uzun müddətli yaddaş insanın uşaqlığı dan əldə etdiyi və möhkəmlənən bir yaddaşıdır. Qısa müddətli yaddaş isə dünəndə, bu gündə, bu yaxınlarda baş verən hadisələrlə əlaqəli olur. Onların da önəmlisi yaddaşda qalırsa artıq uzun müddətli yaddaşa çevrilir. Qalmırsa bir müddət xatırlayırsan və keçib gedir. Məhz alın payı uzun müddətli yaddaşa cavab etdi. Bizim danışığımızın motorikasına, yəni yardımcı olur, bəzən yaddaş pozulmaları, beyin qan dövranı pozulması və yaxud da travma nəticəsində olur. Xəstəyə deyirsən, qələmi göstərirsən, məsələn, bu nədir? O bilir qələmdir. Amma motorika pozulduğu üçün yaddaşın pozulmaları bir növüdür. Məsələn, afaziya deyirlər bunlara. Motor afaziyada bilir qələmdir, amma qələmi deyə bilmir. Amma əksinə gicgah payında olan zədələnmə nəticəsində sensor afaziya olur. Bu zaman insan başa düşmür o nədir. Ona görə də müxtəlif sözlər danışır. Müxtəlif sözlər deyir, amma dəqiq deyə bilmir o qələmdir. Doktor, bəs maraqlıdır. Bu yaddaşı artırmaq, ən azından yaddaşı olduğu kimi saxlamaq üçün məşqlər də varmı? Misal üçün, müəllimlər var ki, bir müəllim 10 sinfə dərs keçir, hər uşaq, hər sinifdə də 30 uşaq, hamısının adını əzbər bilir. Və bu il yeni sinifə əgər başlayırsa, dərs keçməyə, tədrisə başlayırsa, yeni 40 uşaq, 40 uşaq, 40 uşaq, bəlkə eyni vaxtda, misal üçün, eyni ayda bir 200 dənə uşaqla təmasda olur, 200 uşağın adını əzbərləməli olur. Yaxud eləcə də həkimlər olur. Elə həkim var, deyir ki, gündə 60 pasient qəbul edirəm və o pasientləri hər dəfə qəbul etdikcə adıdır, soyadıdır, hekayəsidir. Sonra müəllimlər var, məsəl üçün, riyaziyyat müəllimləri var, fizika müəllimləri var. 60 yaşında hələ də məcburda düsturlar eləsin, o rəqəmlər yadında qalsın. Bu cür fəaliyyət göstərən adamlarda ola bilərmi ki, sırf buna bağlı yaddaşı daha gec zəifləsin, yaxud yaddaş zəifləməsi olmasın? Bəli, hər şey məşqdən asılıdır. Əgər gözəl müəllimsənsə, hər gün dərsi təkrarlayıb, baxmayaraq 30 ildir dərs verirsən, hər gün yenə də məsuliyyət hissi olaraq təkrarlayıb dərsə getməlisən. O ki, qaldı insanların, uşaqların adlarını yadda saxlamaq, bu da bir vərdişdir. İnsan var, çox diqqətlidir, bir dəfə soruşur, diqqətlə baxır, adla yanaşı o insanın görkəminə, onun saçına, onun qaşına, onun gözünə, onun adı ilə yanaşı onun haqqında artıq onda təsəvvür yaranır. Tutaq ki, Sevda deyəndə, əgər sinifdə oturan bir şagirdin adıdırsa, o şagirdin saçı olub-olmaması, gözünün rəngi, boynun nə cür olması, cılızdırsa, kökdürsə, ona da fikir verir. Bu bir vərdişdir. Artıq o insan baxan kimi, bəli, onun haqqında təkcə ad deyil, o adı daşıyan şəxsin haqqında bir görüntü də olsa məlumat olur. Ona görə bu ad yadda qalır və məhz yaddaş pozunluğu olan insanlara təklif olunur ki, sən birinci adları yadda saxla. Adları dəfələrlə təkrar elə ki, bu Sevdadır, bu Orxandır. Yəni, bu adları təkrarlamaqla, o insan haqqında da təsəvvürü yaratmaqla o ad yaddaşını möhkəmləndir. Sonra elə insan var, göz yaddaşı çox mükəmməldir. Bir dəfə gördüyünü, məsələn, otağa girir, hətta orada nə qoyulub, pərdəsi nə rəngdə idi. Yəni, bunlar əvvəlcədən uşaqlıqdan aşılanan bir hallardır. Uşaqlıqdan öyrətmək olur, doktor? Bəli, uşaqlıqdan öyrətmək olur. Məsələn, çəkisləri hazırlayarkən onlarda bu yaddaşları inkişaf. Əlbəttə, hər uşağı götürmürlər. Necə ki, bir valideyn indidən bunu hazırlaya bilər ki, doktor, bax, adi məktəb uşaqlarından danışdıqda, deyək ki, uşaq var, şeiri bir dəfə oxuyur, əzbər danışır. Uşaq var, şeiri 20 dəfə oxur, yenə yadında qalmır. İndi mən sizə bir söz deyim. Şeiri bir var mexaniki əzbərib deyirsən, bir də var ki, onun mənasını başa düşərək deyirsən. Əgər mənasını başa düşərəksən, şeiri öyrənirsənsə və burada intonasiyanın da çox böyük rolu var, o şeir sənin yadında uzun illər qala bilir. Amma mexaniki öyrənirsənsə, bir gündən sonra artıq o şeiri tam deyə bilmir. Üçüncü gün tamam artıq unudur. Yəni, burada da deyəcəyin fikrin mənasını bilməlisən. Doktor, ona görə mahnıları daha tez əzbərləyirik biz. Bəli.
Misal üçün, bir mahnı 3-4 dəfə qulağa asandan sonra yadımızda qalır. Amma o mahnı şeir kimi əlimizə versələr, gərək oturaq əzbərləyir. Bəli, bəli. Ona görə də bilirsiniz, çox insanlarda bütün o funksiyalar tam inkişaf etməyib. Amma indiki valideynlər onsuz da uşaqla o qədər məşğul olmurlar. Hamı telefonla məşğuldur. Hər hənin bu telefon xəstəliyi var, yaşından asılı olmayaraq. Hətta mənim yanıma xəstə gətirirlər, yaşlı insandır. Yaddaş pozunluğu, başı ağrıyır, təzi qalxır. Uşağının elə 40-45 yaşı var, valideynin 65-70-ə yaxın yaşı var. Deyir, doktor, siz bilirsiniz, biz bunu yatızdıra bilmirik. Bu gecə saat 3-əcən, 4-əcən yatmır telefona baxır. Mən də deyirəm, ay xanım, sən bu yaşda bu qədər oturmağın düzgün deyil. İşləyirsən? Yox, evdə otururam, nənədir. Bəs niyə sən o qədər otursan? Deyir, mən xoşlayıram, axşamlar hamı yatır, seriallara baxıram. Ay xanım, sən bütün günü evdəsən, evdar qadınsan, yeməyini bişirdi, məsələn, sənin nə işin varsa. Gördün, boş vaxtın çox da olur. Onda bax, deyir, onda mənə ləzzət eləmir, mənə ancaq gecə... Hamı yatandan sonra. Yəni, amma başa salırsan ki, bu sənə ziyandır, artıq səndə yaddaş zəifliyi yaranır və ünsiyyətdən qaçma yaranır, fikir verin. Bu xəstəlik artıq böyük-kiçik gözləmir. Artıq bütün təbəqə, yaş təbəqələrini əhatə edir. İnsanlar təcrid olunurlar, yəni bir-birlərinə söhbət etmək belə istəmirlər. Yazı, hətta yazı yazmağın özü beyni inkişaf elətdirir. Hətta hər hansı bir musiqi alətində çalmağın özü belə beyni məşq elətdirir. Məsələn, şahmatda, dominoda, stol üstü oyunlarında faydası var. Bəli, şahmatdan çox, mən deyərdim ki, biraz tez fikirləşmək, tapmaca demək, crossword eləmək, Tez cavabı tapmaq üçün beyin daha sürətlə işləyir. Hər hansı bir cavabı tapmaq üçün məntiqini göstərir ki, bunun cavabı bu ola bilər, bu hərfdən sonra bu gəlir, bəlkə bunu yazsam daha düzgün olar və yeni bir dil öyrənmək. Nə qədər bacarırsa, yeni şeylər öyrənmək, beyin yeniliyi öyrənərkən təzələnir. Yəni, keçmiş bir şeyin üstündə daimi dayanmaqla orada beyində bir inkişaf getmir. Yeni bir şeyi öyrənməklə, keçmişdə deyirdilər ki, beyin hüceyrələri yenilənmir. Artıq sübut olunub ki, 7 ildən bir beyin hüceyrələri də yenilənir və biz bu xəstəliklərin fonunda yaranan yaddaş zəifliyini məhz qidalanmamızın düzgün olması ilə qarşısını ala bilərik. Bu fast food yeməkləridir, küçə bazada olan yeməklərdən az istifadə etmək Doktor, lazımdır. Doktor, bəs bu yaddaşın diqqət zəifliyi ilə, çünki diqqətsizəm deyənlər də olur. Mən özüm qədər ikinci diqqətsiz adam tanımıram, doktor. Misal üçün, məndən bu an soruşsaz ki, 2 il dişlədiyimiz, misal üçün, filan operatorun bığı varmı, yadıma salmağa çalışıram ki, görürsən, varmı, yoxmu, ya o qədər. Bilirsiniz, o nəyə görə idi? Maraq yoxdur. İnsanın gərə bir şeyə marağı olsun. Maraqsız olduğuna görə qədər, diqqət göstərmək. O qədər ətrafımızda indi dəyişkən, necə təbiət dəyişib, iqlim dəyişib, hər şey dəyişib. Ona görə də insanlar da onun bir hissəsi olduğu üçün dəyişir. Bizə yeniliklər maraqlı gəlir. Məsələn, o keçmişdə insanın köynəyinin varatniyi düz olsun, ayaqqabısının bağı düz olsun, artıq onlara fikir verən yoxdur. Məsələn, biz tələbə olan zamanı çox hündür dabanlarda gəzirdik, ayağımız ağrısa da giyimimizə çox fikir verirdik ki, şux olsun, səliqəli olsun. Amma indi hətta bizə leksiya deyən, xaricdən gələn professorların əynində kətan köynək, onlar tez qırışır. Yəni, bunlar buna fikir vermir. Yenə də müəyyən millət olaraq biz yenə öz saçlarımıza bir bəzək düzək veririk, üz gözümüzə, dırnaqlarımıza fikir veririk. Artıq xaricdə bunlara fikir vermirlər. Ancaq öz sağlıqlarına fikir verirlər, geyimlərində, geyinən ayaqqabılarda. Mən indi gənc nəsildə görürəm ki, boyları kiçik olmağına baxmayaraq artıq rahat, yaslı daban ayaqqabılarda, krasovkilərdə gəzirlər ki, ayaqları ağrımasın. Yəni, o vaxtı əhali də az idi müqayisə eləyəndə. Maşınlar da az idi, hayküy də az idi, insanlar bir-birlərini tanıyırdılar, qonşunu tanıyırdı. İndi heç qonşunu da tanıyan yoxdur, heç qohumun evinə də gedən yoxdur, qohumla hətta əlaqə saxlayan yoxdur. Hətta bəzi valideynlər, hətta bir evladı olmasına baxmayaraq onu evləndirib,
Onun üçün ayrıca ev düzəldir. Doktor, artıq ailələr də dörd divar arasına getdikcə sığılır. Bəli. Məsələn, əvvəllər mən yadımdadır, deyək ki, o qədər qohum bağları yaxşı idi ki, mən misal üçün xatırlayıram ki, atamın, dayısı, nəvəsinin, nə bilim, xalası, oğlunun filan kəsi bizə qonaq gəlirdi. Yəni, bu da yaddaşa təsiri varmı? Nə qədər çevrəmiş geniş olarsa, bəli, nə qədər çox adamla ünsiyyətdə olarıqsa, misal üçün, mən xalamın, nəvəsinin, bacısı, oğlunun evində baş verən hadisələrdən xəbər tuturdumsa, bu qədər çox informasiyanın olmağı da yaddaşımızı daha mı diri saxlayırdı? Həlbəttə var. Baxın, indi heç onu qohum hesab eləmirlər. Deyir, mənim nəyimdir ki, mən ancaq xalanı, əmini, dayını, nənəni, babanı qohum hesab edirlər. Uzaq başı xalanın qızını, vəssalam, xalanın qızının qızıdırsa, artıq bu xala qızının uşağı onu qəbul eləmir. Xala nəvəsidirlər, artıq nəvəni qəbul eləmirlər. Çünki nəyə gedir? Təklənməyə. Laqeytləşmə yaranır. Yəni, biz təkləşdikcə həm də bizim yaddaşımız laqeytlik yaranır. Bir də qabaq insanlar hamı ilə maraqlanır da, qonşuma bir şey oldu, tez gedirdilər kömək üçün. İndi heç qonşu qonşunu tanımayandan sonra o qonşunun başına bir iş gəlsə, şəhər mühitindən hələ mən danışıram, kim gedəcək ona kömək eləyəcək? Deməli, insanlarda həm laqeytlik yaranır və ona maraqlı olmayan şeylə maraqlanmır. Və bu, buna görə də insanlarda unutqanlıqla yanaşı diqqət yayınlığı keçir. Yəni, ona maraqlı deyil. Doktor, bəs müayinələr və inteqrativ tibdəki fərqli yanaşma nədən ibarətdir? Bəli, inteqrativ tip bilirsiniz ki, tək beyni xəstədirsə, yaddaş zəifliyi varsa, sırf onunla məşğul olmur. Bəli. İnteqrativ tipdə bu səbəbi yaradan səbəblər araşdırılır. Bəli. Patogenetik yanaşma deyirlər buna. Əgər bu unutqanlıq, yaddaş zəifliyi travmadan yaranıbsa və yaxud da beyin qan dövranının pozulmasından yaranırsa, mütləq birinci müayinədən keçirilir xəstə, reonsefaloqrammadır, ensefaloqrammadır, baş beynin MRT, kompüter tomografiyasıdır, bunlar olunur, xolesterinin qanda səviyyəsi, şəkərin qanda səviyyəsi, bunlar yoxlanılır, qanın koaqulogramması, qatılıq nə səviyyədədir, bunlar araşdırılandan sonra və oradakı toksiki təsirlər varsa, müəyyən infuziyalar təşkil olunur, xəstələr o infuziyalardan keçir, azon terapiyadan, oksigen terapiyadan keçirir və müfafiq müalicələr aparılır. Çox insanlarda boyunda gərginlik də olur, boyundan beynə qanın axınında da çətinlik olduğu üçün həmin o hissələrə homosiniatriya metodu ilə müfafiq preparatlar meridian nöqtələrinə yer edilir. Bəzən ürəyin özünün fəaliyyətinin zəifliyi, ürək çaşmamazlığı və yaxud da ürək ritminin pozulması da buna yardımcı olursa, mütləq onda kardioloqla və yaxud da artıq çəki nəticəsində, piylənmə fonunda, hormonal dəyişiklik nəticəsində, çox vaxtda qalxanvari vəzinin disfunksiyasında yaddaş zəifliyi meydana çıxır. Çünki bunlarda da apatiya, yorğunluq, iştahasızlıq yaranırsa, belə halda da mütləq endokrinoloqun konsultasiyası tələb olunur. Bax, bir həftə, 10 gün müddətində mənim yanıma bir görkəmli vicə belə bir suyu səməd vurğuna da oxşuyurdu. Dedim ki, mən sizi elə bir kiməsə oxşadıram, sonunda tapdım ki, səməd vurğuna da oxşuyur. Belə bir müəllim müraciət eləmişdi həyat yoldaşı ilə. Artıq neçə vaxtı, bir 7-8 aydır bu insan MRT müayinələrindən, bütün müayinələrdən keçib hələ ki bir patoloji ocaq təyin olunmayıb. Amma həyata marağı yoxdur, yaddaşında artıq zəifləmə var, yemək az yediyi üçün artıq arıqlama var. Mədəsi nəcən yoxlayıb ki, bəlkə mədə sallanması var, ona görə bu arıqlayır, yemir, marağı yoxdur, işə gedib gələ bilmir. Artıq maşın sürmək iqtidarında deyil, çox həyəcan keçirdir və bu əsasda tərləmə, həyəcan, ətrafa marağın və yaddaşın zəifliyi ilə hələ ki özünü göstərir. Və mən həmin pasiyentə bildirdim ki, sizdə hələ ki hansı xəstəlik müşahidə olunacaq, hələ dəqiq deyil. Artıq vegetativ sinir sistemi bu əlamətlərlə qabarıq şəkildə özünü biruzə verir. Bu gələcəkdə beyin qan dövranının pozulması da ola bilər. Bu gələcəkdə hər hansı bir yeni törəmənin hardansa pırtlayıb çıxması ilə də özünü göstərə bilər. Və digər xəstəliklərlə də özünü göstərə bilər. Bizim vegetativ sinir sistemi o qədər həssasdır ki, hələ 3 il, 5 il bundan əvvəl olacaq bir şeyi artıq insan özündə bu əlamətlərlə göstərmiş olur.
olur. Və çox vaxtda bu hal insanlarda ikincili yaddaş pozulması ki var, hansı ki psixoloji pozuntularla özünü göstərir. Bunlarda da ən çox təşviş pozuntularıdır ki, artıq bunlarda həyəcan yaranır. Görəsən, işığı evdən söndürdüm, çıxdım yoxsa yox. Qapının açarını görəsən, hara qoydum, əgər üstündə sumkasında tapa bilmirsə, deyir, yəqin qapının üstündə qoyub çıxmışam. Tapana qədər o həyəcanı keçirdirlər. Yəni, bunlarda artıq psixoloji durum artmış olur. Hamısında, yəni, orqanik səbəb olmadan da olur, psixoloji səbəb də olur. Ona görə, bax, bu müəllimdə biz bilmirik, bu psixoloji tərəfindən inkişaf eləyən yaddaş zəifliyi olacaq. Yoxsa hər hansı bir orqanik səbəbin nəticəsində yaranan yaddaş pozunluğu, unutqanlıq və halsızlıq, astenik vəziyyət yaranacaq. Və bunların ən sonunda hamısı demensiya ilə qutarır, yəni idrakın, dərk eləməyin, nəyisə danışıqla həll etməyin halları aradan qaldırılır. Yəni bu insan artıq dərk etmir. Elə bil 3 yaşında uşaq ağlı olur bunlarda. Təhlükə də yarada bilərlər. Evi yandıra da bilərlər, qazı açıb bağlamaya bilərlər, qapını açıb harasa gedə bilərlər, suyu açıb evi suya basa bilərlər. Yəni, dərk eləmək, yaddaş pozunluğu demensiya ilə nəticələnirsə, artıq dərk eləmək demək olar ki, tamamilə itmiş olur. Və bunu da xüsusi testlərlə yoxluyurlar. Əlbəttə ki, xəstə demensiya düşməmiş müraciət eləyəndə o testlərlə xəstənin sorğuluyurlar. Hansı suallar, saçmamazlıqların sayı çoxdursa, bəli, bəli, yəni bilmir hansı fəsildir, hansı gündür, uşaqlarının adı nədir və yaxud da ki, evin, küçənin adresi, ünvanı, yaşadığı ünvanı bilmir və ona uyğun o bal toplanır və bu xəstədə yaddaş zəifliyi, amneziyası bunun hansı səviyyədədir, o ölçülür və onu müvafiq olaraq inteqrativ tibbdə təbii tərkibli müəyyən preparatlar vardır ki, onları həm damar daxilinə, həm əzələ daxilinə, həm deməli pirozda qəbul etmək olar. Yanaşı, əlbəttə ki, digər köməkçi vasitələrdən də istifadə olunur. Bunlara azonaiddir, idman hərəkətləridir, yüngül idman hərəkətləridir və eyni zamanda xəstəyə tez-tez krossvord etməkdir, kitab oxumaqdır. Bax, kitab oxumuruq biz artıq. Hətta yazı yazmırlar. Hamısı klaviaturada yazır. Kitab oxumaq da hamısı kompüterdədir və yaxud da telefondadır. Bunlar hamısı beyni nə lazımdırsa o informasiyanı alır və tezdə keçib gedir. Yaddaşda mükəmməl qalmır. Amma biz kitabı oxuyanda o əsərin içində olan o hansısa qəhrəmana özümüzü bənzədirdik bəzən və yaxud da hansısa qəhrəmanın acısını yaşayırdıq, onun sevincini duyurduq. Bu hiss eləmək, duyğusal olmağın özü də beyində müəyyən damar sistemində yığılma, açılma, peristaltikanı, deməli damarların özünün hərəkətini bərpa edir, qan axınını sürətləndirirdi. Bütün bunlardan insan məhrum olduğu üçün ancaq oturmaq və gözünü ancaq telefona zilləməklə ömrünü keçirdirsə, əlbəttə yaddaş zəifliyi, unutqanlıq və laqeydlik, eyni zamanda diqqət yayınlığı hər kəsdə olacaq. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi nevroloq Aygün Məmmədova idi. Efirimiz isə davam edir.